Bu psixoloq deyil Allah'ın dostu. Bu nədir iş bilmirəm. Belə baxıram. Bir dəfə bir verilişdə məndən də çıxmışdı. Bu canlı yayımdır, hal-hazırda gedirlər. Aygül xanım, Xəqani burdadır. Cəmatın üstündə niyə gedirsiniz? Həmən günü xatırlayın, xahiş edirəm. Hətta adı çəkmədən məndə söz atıblar ki, güya kimlərsə Instagram səhifələrdə hərə bir şey paylaşır o bu. Birinci biz hər kəs şərik oluruq. Mən vəbşə bu xoşqadəmin verilişinə baxan deyiləm. İlk dəfədir ki, mən dünən, o biri gündən bu Rasimin məsələsinə görə baxıram. Hərə bir şey danışır da, rayon yerdir. Bilmirsiniz, bir hadisə olanda hərə bir şey danışır. Hər bir şey danışan adamı gətirib səni verilişdə istintaq aparan kimi dindirməlisən. Polislər var orada, eləyirlər də bu işi. MÇS var, axtarırlar. Hər şeydən şov qurmaq olmaz. Bu yetimin nə günahı var? Güya bu bilir. Üstünə gedir ki, güya bu nəsə bilir, güya nəsə. Bunun bir dənə təcrübəli istintaqçı üstünə gedən kimi, psixoloq üstünə gedən kimi, 3-4 dənə kəlmə soruşan kimi bu eləyəsə, bu sırası boynuna alacaq. Uzadırsan, eləyirsən, nə bilim, nə ki, şov biraz... Veriliş reytingi yıxsın deyə. Nəyə lazımdır bunu incidirsiniz? Orada o anası var oturub o yaşlı qadın. Amma indi qadın deyir ki, 4 nəfər var idi. Xoşqadam xanım, biz 3 nəfər olmuşuq. Bu maşını bu sürür də bu niyə 4 desə 4 desin də onun nə dəxili var ki, 3 dedi, 4 dedi. Bunu verdiyi suallara bax. Təcrübəsizlik davranışıdır. Orada o qədər ekspertlər oturub. O qədər orada ekspertlər oturub. Bu canlı yayındır. Yəni bu yeni təmizləmisiniz üzünüzü. Baxın, indi mən bunu saxlayıram. Siz qulaq asın. Çünki yəni Sadır bəyinki kimi olur. Tüm ekspertlər, hamısı bu oğlanların bunların üstünə gedir, şübhələnir ki, Fövqəladə Hallar Nazirliyinə zəng eləyib ora rayona. Mən indi canlı baxıram da bəyaldan. Zəng eləyir və orada deyiblər ki, 98% suda deyil, yəni sudan tapa bilmir. Onda belə çıxır ki, bunun başına nəsə ya hadisə götürüb kimsə harası gizlədiblər, ya da bunu oğurlayıb kimsə saxlayırlar. Qalır bu versiyədə. Güya maşın vurub, ola bilər ki, nəsə olub. Yəni ondan şübhələnərək üstünə gedirlər. Təkrar yenə bağlayacaq sizi. Zəfər bəy də mənimlə görüşür. Bu da deyəsən anası da nənəsidir bu qadın. Biri sənin maşında 4 nəfər var. Sən 4 nəfər sənin maşınında varsa, bu niyə gizlətsin ki, desin mənim maşında 4 nəfər var. Əgər bu hadisə bunlar törədibsə, 4-ü də bilir də. 4-cü nəfər uşaq deyildi ki, maşında götürüb saxlasınlar. Əgər anası deyir ki, sənin maşında 4 nəfər var idi. Yəni bilirsinizmi? Saat neçədə bu ərazidən? Hədə o sudadır, suda mən deyirəm. O Fövqəladə Hallar Nazirliyindəki deyib ki, 98% suda deyil. Bir qol deyil, qalıb deyil, axtarılmalı olan. Bir qol qalıb deyil. İndi belə çıxır ki, bu sudan bunlar tapa bilməsə, büyük yerdir də, ora çünki mən işdiyim qədər ilə bilmirəm, baxarsın ya yox. Saat 2-yə qalmış, 2 belə gəldik. Hə, bilmirəm, baxar var ya yox, imişildən mənə filan. İndi mən xahiş edirəm ki, orada görünür, balaca kanal axır. Hə, orada axtarmaq rahatdır. Amma mən bildiyim qədər, mənə çatan məlumatlara görə, o kanal sonra gedir deyir, Böyük Qarabağ kanalı, nədə ora deyir, yapışır deyir, birləşir. Belə bayaq videolarda da gördüm. Və bir daha əmin oldum ki, o büyük kanallar, kanala, büyük yerə yapışanda, bu sadəcə olaraq balaca uşaqdır. O, hər hansı bir deşiyə də girib şalvardan da ilişər, qalar, çıxmayar üzə,
hər hansı bir, yəni bu suyun altında bunlar belə bir texnika mı aparır? Yox, insanlar da belə-belə gəzir. Bu hər hansı bir deşiyə girib su orada kəsilsə, yəni Fövqəladə Hallar Nazirliyindən zəng eləyib, deyir ki, biz axtarmışıq, bir qol qalıb, deyir, qalan hər şeyi axtarıb tapa bilmirik. Və o yüzdən efirdə də gündə birinə çağırır, onu görmüşəm deyənlər, o, bu, dindir, panik xəstəlik olan insanlar olar, falan olur, bu olur. Sən çağırırsan efirə, dindirirsən və insan da özü özündən öcə şübhələnir ki, doğrudan mı bu mən eləmişim? Öcə başlayır xəstəliyi qazanmağa, belə sözlər çəp gəlir, rayon adamlarda, yəni bunlar nə qədər doğrudur? Mən imminlə ekstrasiyas olaraq edib olan yeri tuta bilər gücə malik deyilim, amma sadəcə mənə görüntü suda gəlir. İndi bugünkü gün niyə bu sözləri deyirəm? Çünki bugünkü gün bu efirdə, boş xoşqədəm xanımın verilişində Azərbaycanın tanınmış psixoloqları, həkimləri, nə bilim nələri oturub, çoxlu versiyalar deyir. Bir versiyada konkret durub, belə də deyən bir adam görmürəm. Orada Elmir var. Mənlə də bir vaxt bir verilişdə çıxıb, özünü ağıllı kimi mənə dirəşirdilər. Sən necə psixoloqsan ki, qabaqdakı insanın danışığı düzdü deyə tuta bilmirsən. Ona verəcək suallara bax bunun. Bayağı indi gördüm, verilişdə keçib o aralar. Elə-elə suallar verir ki, güya bundan nəsə tutmaq istəyir ki, bəlkə gizlədirsə bunun suallar altında çıxsın. Hansı çıxıb orada da boş-boş danışır, özünü reklam eləyir ki, sabah 5 olmaq pul qazansınlar. Uşaq xəstə olsun, getdi, mənə sürmək üçün davranış verirdi. Mən də həmən vaxtı və onunla bildim ki, asan xidmətdə vəzqən vaxtı bitib, hamısı sənətlərin maşındadır. Güya bunlar polis maraqlanmayıb, soruşmayıb ki, çağırmışsan efirə, nə olub deyə maşın vermişsən, oradan o maşın. İşçilər də gedib kanal çəkiblər, kanalda işləyən işçilər də. Ümumiyyətlə, bax, bura neçə müddət idi gəlib gedib? Biz bura 5 aydır bu yolu gəlib gedib. Bu 5 ayda belə sürətlə avtomobilin keçməsi, getməsi, gəlməsi, yəni siz mənə deyə bilərsiniz ki, burada orta sürət. Çünki bir versiya da var ki, uşağın hansısa avtomobil tərəfindən vurulur. Sağ olsun, bir şeyə ki, bəli, ictimailəşdirir. Belə şeylər ictimailəşdirməyəndə boş bıraxarlar da, yəni o qədər də üstünə getməz. Buna görə çox sağ olsunlar, Allah razı olsunlar. Xoş qədəmə xanıma bu şeyə görə konkret sağ olsun da, yəni ki, ictimailəşdirir, problem qloballaşır. Yəni bu itki, amma bunun üzründə o qədər şov qurmaq, o qədər üstünə getmək və orada olan o əsasən məni yandıran onun verilişidir, onu verilişə elədir də özüm üçün həm problemi işıqlandırır, həm dindi verilişi biraz maraq qatır. Orada olan o psixoloqlar var, o psixoloq əsasən də o biri. Bəzi adamlar var, ekspertdir deyəsən, bunları oraya necə çıxardırsan. Bir versiyada dayanıb dayana bilmir ki, bu konkret belə, bir cür versiya verirlər, sabah bu düz çıxandı, hə, biz təxmin belə etmişdik. Bugünkü, bugünün axırıncı videodur, bax bu canlı yayımdayam da, hal-hazırda onu da səhv etmirəmsə, canlı yayım gedir də, yəni veriliş gedir. Yolu gedib gəldiyiniz yol var, o kəndin içindən gedən o sahə. Bax mən bir daş yol deyirsiniz, qalanda nə daş yol? Bax nə deyir? Mən də sizinlə bir yerdə baxıram. Bu telefonla açmışam. Çeriz canlı yayın, telefonu transliyasiya hal-hazırda, TV-də gedir. Kamaz, amma o qədər sürətlə keçirmiş ki, hətta deyiblər ki, bu o qədər sürətlə keçdi ki oradan. Bax, sudan, kanaldan heç kim söhbət eləmir, aaa. Artıq tırdan, maşından gedir söhbət. Çox üzr istəyirəm, orada çəkilişdə xüsusi diqqət zərb edən bir məqam var. Orada deməli, kameraların quraşdırıldığı şıqaflarda hər üç ışıq yanır. Hər üç. Yanır. Siz Allah xahiş edirəm, burada ekspertlərin danışıqlara bax. Bax, bu dəqiqə veriliş gedir də, bu dəqiqə canlı gedir. Bax, orada olan ekspertlərin danışıqları sorğulara bax. Bax, söhbət artıq sudan uzaqlaşır. Sonra deyəcək ki, Fövqəladə Hallar Nazirində zəng edən əməkdaş 98% suda olmayacağını dediyi üçün. Onda, okey, birazdan deyəcək 100% biz axtardı, tapa bilməyəcək. Onda haradadır?
bu kimi şeyler gündə artıracaqlar, onu bunu gətirəcəyi, dindirəcəyi, iriyəcəyi. Su da doğru axtarmaq lazımdır. Sunu doğru axtarmaq lazımdır. Orada onu deyən yoxdur. Bax bu aklıncı versiyalar. Əvvəl suda şübhələnirdi, hamısı su. Bugünkü gün bu dəqiqə sudan şübhələrə uzaqlaşıb, ucə intihara, oğurlamağa, öldürməyin üstündə gedir axırıncı söhbətlər. Bax bu dəqiqə onun üstündə gedir bütün proses. Və orada o qədər oturmuş ziyalı, ağıllı, psixoloqdan tutmuş ekspertlər, hər kəs adam axtarmaq peşindədir ki, bunun başında kim nə oyun gətirir. Onu çağırır, onu dindirir. Bəli, eləyir bunu, bu polisin işidir, bunu onlar eləyirlər zaten. Axı burada onu bunu çağırıb belə boş-boş şeylər reyting qazanmaq və ya burada olan əsasən də o ekspertlərin belə belə deyim də, belə tam ixtisas peşində olmayan, ixtisasa malik olmayan, ixtisaslaşmamış, peşəkar olmayan insanların boş-boş danışmağa nəyə lazımdır burada? Bir dənə peşəkar adam çıxıb demir ki, konkretin bu belədir deyə. Bizim bax dediyimiz sözlər sabah düz çıxacaq. Ya o kanaldan tapılacaq, ya da onlar onu orada tapa bilməyəcək. Araşdırmamız gedirdi sizə. Yəni kanal dərkən sudan. Bir dənə qısa bir ara. İki dəyərdən bir reklam, həkimləri onları bu reklam edirlər. Eləyir, mən yenə deyirəm. Mənim şeyim xoş qədim xanıma deyil. O verilişdir. Bu adam verilişdir də, bu bunun verilişidir. Möhtəşəm bir şov, möhtəşəm bir eləncə olacaq, sizi darıxmağa qoymayacağam. Orxan Lütfatal. Bu adamın təbii ki, verilişidir, bu adam öz verilişini aparır. Mən ona heç nə demirəm. Hər kəs bir cür çörək qazanır. O verilişdir də, aparır. Kimlər isə problem olan adamı da çağırırlar. O problemləri orada işıqlandırır. No, o işıqlandırması problemin bir tərəfdən də kömək eləməni. Amma ekspertlər ki var, orada oturan bəzilər. Valla, mən sözüm yoxdur onlara. Bir, ikincisi də. Və bura, yəni, nəzərə almaq lazımdır ki, çağıran insanları da rayon adamlarıdır. Biraz o qədər savadlı deyil. Orada oturan ekspertlər onlar həmən o savadına görə uyğun suallar verərək başa düşməlidir ki, tez bazar bu nədir? Üstünə gedərək, onu sıxışdıraraq, üzü millətin üçündə bir formalaşdırır ki, bax o zəfərdir, nədir uşaq var orada gedən. Üzü millətin bir rayonda orada üzü bir xeyli insanların şey formalaşır ki, psixoloji olaraq. Bunlar ola bilər ki, nəsə eləyib. Üzü başlayırlar, onlara qarşı bəzi insanlar düşüncələr formalaşdırmaq ki, hə də bunlar eləyə bilərlər. Düzdür, sən ona verdiyiş xətirinə çağırırsan, milli televiziya qarını sonra o suallar edirsən. Amma bunu bir tərəfdən siz öz verilişə, özünə reytingə xeyri varsa, bir tərəfdən də onun özünü də nəzərə aldı. Həmən adamın sabahki millət tərəfindən necə qəbul olunar, onun imicinə necə ziyan vura bilirsiniz və ona sabah uşaq tapılmadığı təqdirdə üstündə ona nə qədər təzyiq qalır, insanların fikirləri ona qarşı formalaşması var. Yəni, bu polis eləyər də, polis çağırır, polis onu istintaqda soruşur, maraqlanır da. Yəni, sənin eləyə bildiyib, güya polis eləyə bilmir ki. Yəni, bu kimi şeylər doğru hesab eləmirəm. Amma problemi işıqlandırması, çağırması, doğru ekspertlərin çağırması məsləhət edərdim. Bu kimi verilişlərdə elə şeylər olsa daha insanlar tərəfindən sevinəcək, daha çox reyting yığılacaq, daha çox baxış olacaq. Çünki orada olan ekspertlərin mən danışıqlara, mən indi deyirəm, mən o təzə-təzə açılanda bir arada baxırdım o vaxtlar, 10 ilə yaxın, hansı ki ATV-də açılandı. Sonra mən baxmadım. Əslində, niyə görə? Mən də o efirdə ekspert olaraq öz fikirlərimi formalaşmaq istəyirdi həmən vaxtında. Bilmirəm, onun zaur baxışılığı ilə problemlər var. Nə idi, mən onun verilişində bir arada olurdum. Nəsə mənə o verilişdə şey eləmədi, yer eləmədilər. Yer elədiyi adamlara bax. Yer elədiyi adamlara bax. İndi bu adamların versiyaları, dedikləri düz çıxasa, okey, mən pas. Yox, mənim dediyi düz çıxırsa, o ekspertlərin orada oturmağa yeri varmı? Həmən o verilişlərdə. Dəyərmi o cür ekspertlərin orada oturması? Məncə dəyməz. Çünki bugünkü son, əvvəl sudan başladı da, qurt qaza düşüb gözünə görünən, indi tapa bilmir suda. Hamı fokuslaşıb ki,
Aha, bunun başında hansısa ha. Yani bunu polis də, araşdırma qurumlar orada dolu, hamı bunu düşünür. Hər kəs sənin orada düşündüyü. Oradan gələn gedini araşdırırlar. Hamı bilir ki kim gedir, hansı gəlir, hansı maşın gedib. Onlar artıq o hər şeyi bilir. Sən onu çağırırsan efirə, biraz da burada onu danışdırırsan, oradan sağdan soldan, yəni biraz reyting mi deyirsən, neyinsən verilişi var. Bir tərəfdən yaxşıdır ki, ictimailəşdirirsən problemləri. Bir tərəfdən də bu kimi şeylər biraz gülünç olur ya. Orada olan ekspert, Elmir var idi ekspert. Bayaq, bax, nə deyir? Sən bir kiçik suallar verir. Sən nə bilim, onun anası deyir, 4 uşağı var. Sən nə bilim, maşını niyə bir gün qabaq aformat elədin? Sonra niyə getdin, qayıtdın? Adamlar işləyirlər. 24 saat içində bir şeylər ola bilirlər. Yəni, bunlar sənin istintaq üzərində verəcək olan suallar deyil burada. Sən onun danışdıranda iki kəlmədən başa düşməlisən ki, bu adam dımı deyilmi? Axı, sən Azərbaycanın tanınmış bir psixolog özünə hesab edirsən. O yüzden, əziz gözəl dostlarım, mənim sözlərim odur ki, kimisə pisləmək yox, kimisə tərifləmək də yox. Doğruları analiz edib, doğruların peşinə gedir. Xoş qədəm xanıma məsləhətim odur ki, mənim. Oradan ola bilər ki, Fövqəladə Hazırlar Nazirliyinin işçilər onları tapa bilməsinlər. Yəni, çünki tapa bilməyə bilər. Soyuq havadır, sənin göndərdiyi işçilər biraz ara məsafə gedə bilər, balaca uşaqda hansısa bir küncə ilişər qalar. Çünki su var orada. Nə qədərsən eyni yeri şeylə tapa bilməyə bilərsən. Deyirlər, kanalın ətrafı yüzlən. Kanalın yüzlərlə, milyon da adam da olsa kanalın çölündə dayanır. Bəziləri girsə də səs orada, yəni ora çox bugün gördüm ki, böyük və orada kanal var, yapışan böyük kanallara. Orada da özü də beton kanaldır, sürətlə su aparan. Ola bilər, həmən o balaca kanala düşsə də, oradan böyük o kanallara geçsin, çıxsın. Və o sözümün canı odur ki, palçıqlanmamış, çürüməmiş, nəyəsə olmamış. Daha çox fövqəladə və hətta o su altı nə deyirlər ona, o vadalaz zat da, yəni ki, bu qədər ictimailəşmiş bir məsələdir. İnsan canından gedir söhbət. Daha çox, yəni su nojeri kəsə bilmir ki, tam. Və sunun son gedən nöqtəyə qədər nojeri gedən baxa bilmir. Məncə, araşdırma o dərəcədə də güclü üstünə gedib tap çıxmayıb həmən uşağın. Ona görə də tapa bilmir. Tapa bilmir, bunlar da çöldə onu bunun üstündə şov qurur, belə də veriliş gedir. Təbii ki, şübhələr olmalıdır, amma bu şov halına gətirmək doğru hesab eləmirəm. Mən də bir ekspert olaraq, bir ekstrasens olaraq, bu barədə bir proqnoz vermiş adam olaraq özümə borc bilirəm, bunlara deyirəm. Kimisə pisləmək üçün demirəm. Sabah mənə deyər ki, biz Nadim sudan çıxacaqdı, nə oldu? Mən deyirəm sizə, o sudadır. Sadəcə tapa bilmirlər sudan. Doğru getmir. Yox, öldürülmək zaten boş şeydir. Ay, maşın gəldi, ay, tır getdi. O, Tovuz məsələsinə oxşatmasın, əsas odur. Nərminin məsələsinə oxşatmasın. Yəqin oxşatmaz. Yəqin üzrə. Yox, hələ olmaz. Sudan hər gün gedir o da çölə oraya. Sahiyə gedir, hər gün. Valla bir dənə, biz üç nəfəriyik. Mən kimsə nəzarət eləmirəm ki, biz özümüz işi gedib işi gəlir, işdən gəlir. Adam düzdür, valla. Bayaq gələndə təzə deyiriz ki, siz heç harada işləmirsiniz. İşləmirəm, heç harada işləmirəm. Bəs onda bayaqdan o kameranı boşa, o işi görən də siz deyirsiniz. Bəs bu necə olur? Boş-boş suallar verir, kamera qoşan, işləmir. Adam deyir, işləyirəm də. Mühafizə qurumlar bilmir ki, o adamlar orada işləyir, işləmir. Yəni, bu qüya araşdırmayıb. Psixoloq qüya efir qabağında bu qüya boyuluyub. Bundan şey eləyəcəklər, cinayətin üstü açacaq. İdim, bu da Elmir açacaq üstünü, işin. Biz özümüz işə gəlir, işə gəlir. Siz bayaq gələndə təzə dediniz ki, siz heç harada işləmirsiniz. İşləmirəm, heç harada. Bəs onda bayaqdan o kameranı boşan, o işi görən də siz deyirsiniz. Yəni, onda da seks müqəddəsdir deyən psixoloq deyil bu bizim. İşləyirsiniz, yoxsa işləmirsiniz? Müqavilə əsasında işləyirsiniz. Yox, beni xidmət müqavilə. Necə? Beni bəylə kim işləmək? Bəli, bəli. Bəylə kim işləmək?
fəhlə kimi işləyir ki, yəni. Gündə 20 adı mən gedib işləyir. Bir də kameranı qoşmaq. Əslində bu qardaş kibsə, bəlkə bu tanınacaq, biraz kömək olar, biraz fəhlə də olsa işi çox olar bəlkə də. Tanınmış fəhlə olar. Zəlzələ, məli, 2026-cı ilin ilk aylara qədər 2025-ci ilin sonları deyəmirəm də 2023-cü ildən o vaxtacan hər an büyük zəlzələ olacağını demişdim sizə, bəli. Yox, öldürülməyib. Bunların dediyi sözlərdir, sizin beyni aparır. Bu, bəyə orada bir psixoloq var, açıqlı qədər. Çox savadlı, deyə o qədər. Xoşqanım xanım, o elə bir ki, yəni bu insan nə cür yəni vura bilər də onu? Yəni ordakı transaksiyalar. Orda bir dənə psixoloq var, çox savadlı oğlandı. O heç, o. Mən sizi deyərəm, mən savadlı adam, az danışır. Yox, o insanda çıxar da bunu. Elmi yox, o bir açıqlıdır. Yox, yox, elə bir şey vallahi görməmişəm. Xoşqanım xanım, aydınlıq gətirin görüm. Kamera kimi ciddi bir bu iki dəyədən çox danışır, özünü soxur ortalığa, bir reklam geçsin, bunun klienti olsun. Məncə elədir, yəni mən bunu tanıyam. Bir dəfə bununla verilişə çıxmışdım. Boş-boş insanın üstünə gedən xarakterli adamdır. Aylarla işləyir, indi deyirsiniz işləmir. Bax, bir kənddə oturan nənə sorğulayıb istintaqın üzü açıb güya öldürən adam budur güya da. Bunların güya xəbəri var. Güya bunların xəbəri var. Onun üstünə gedir. Niyə gedirsən onun üstünə? Boş şeydir o. Bu dəqiqə kameradan gedir söz. Başqa şeydən getmir. İşləyir bu dəqiqə. Kameralar bir doğuşub gedir. Siz kiminsə həyətində biçməkdən söhbət getmir. Öz fəaliyyət dərnəyində rəqs eləməkdən söhbət getmir. Kameradan söhbət gedir. Kamera çox ciddi bir avadanlıqdır. Yox, kameranı elə açdan kameralar bağlıdır. Onda bir səkədə yalnız kamera var. Yəni onlar deyir, biz kameranı... Bu şey var, kənddə xörək pişirdən, xörək evi var, xörəkdə pişirdən, arvadlar oraya... Demişdir, bir-bir söz ver, bir-bir danışsın, nə deyə bu? Hərə bir tərəfdən traktorlar. Yox, getmişəm işləməyə də bu. Orada başınıza bir iş gətirdi, ona kimi mən suyaq daşıyacaq. Elə bunlar bilirsən necədir? Əslində bu əmək müqaviləsiz necə işlədirlər? Yox, deyə danışa bilmir. Bəli. Bitti. Onu danışa bilir, mən nə var onu deyir. Bu əmək müqaviləsi yox. Hə, bələ, sənin onun işindən nə işin var? Cəmadın işindən eləyir. Əmək həqali, o bilir, onun müdürü bilir. Bir cədə, sənin evdə xəstən olmuş mu? Hayır, səhəb tezdən çıxırıq, qal söndürüb çıxırıq. Hə, cinayət işindən gedir söhbət uşağın ölməyinə. O kamera niyə iş? Kamera, hə, kamera iş. Hop, sənin işin deyil, onu soruşma orada. Kamera. Kamera deyir, təzə qoşulub da, hələ ki hazır deyil deyir. Adam diliyinlə yenidə üstünə gedir ki, niyə işləmir? İstəyir ki, adam bir səhv çıxarsın başından, sonra geçsin onun üstünə sıxışdırsın ki, hə, sənsən. Bizim millətdə bunu xas etdiyi. Çünki bu insan əgər kameranı sadəcə düzəldib təhdid edibsə, bu imişlidə nəyə et tutub qalır? Bunun dediyi sözü, yəni belə çıxır ki, sadəcə imişlidə deyir. Baba elmi, bizim psixologumuza tanınmış sizin tərəfindən. ARB kimi kanalına tanınmış verilişinə reytingli çıxartdığı psixologa bax. Mənim yanda oğlan əvvəlcə qoşurdu. Demək istəyir ki, demək qalasa buna. Sən daha öncə belə bir onu necə başlayırsın? Elektrik işində işləmişəm. Yəni bunu necə öyrəndin? Yəni bu işi ümumiyyətlə adamın bizə çıxıb ek üncə. Ümumiyyətlə işə götürəndə bir bunun keçmişi var, baxırlar bu bunu bacarır. Elə bilin ki, səni gətiriblər ki, gəl burada aparıcılıq elə. Yəni kamera görməyən, işıq görməyən insan gəlir aparıcılığa, kamerada quraşdırmaq, o texniki o bir yerdə olmaq da çox ciddi və məsuliyyətli və eyni zamanda strateji biliyi. Bu adamlar səni ora nə tər götürür? Qızlarla. Cəhəm, biz əvvəl kamera quraşdırmaq, biz əvvəl şunurları, qazıb torbağı buzada bastırırdı. Ondan sonra yavaş-yavaş başladı, o yanda əvvəlcədən işləyən uşaqlar işlədi, bu sonra başqa işə getdi, xəstələnmişdi. Sonra mən başladım, daha biz başladıq, üç nəfər başladıq işləməyə.
Sizin uyandı oğlan. Elektrik cereyanı bu. Bu danışıqlar olana qədər mən deyirəm, o deyil. Hələ bunlar sonra oluyor, vurur, diginə nə deyir? Hə, yetim aldı bə bu oyuna qorxdu. Sonra hərdən tapacaqsın. Görün burada necə dəhşətli bir faktor. Bu tenderdir. Elmir, bu tenderdir özü də. Bu dövlət. Bəli, bəli. Kabın nömrəsi neçədir, onu da de. Necə? Kab sürən... Burada necə bir büyük dürvə faktın üstünə açıldı. Nə açıldı Elmir? Hansı faktın üstünə açıldı? Sən orada işində kimlərsə işləyir, hansısa kameranın vaxtını biraz gecikir, düzəlir. Bütün işlərdə gecikmək falan var. Sənin işin orada oturub hansısa bunun işinin üstünə açmaq deyil. Bu düz işləyir kamerada. Onu bilir, o müdiriyyəti bilir, o qurumu bilir. Sən o uşaq onu öldürübmü, onun xəbəri varmı, onu araşdır, soruş. Kamera niyə işləmədi? Kameranın işləməməyi. Bunlar profesional işçilər deyil. Kişi üstü açdı. Və kiçki suallar verir. Bu boyda tanıb. Güya verdiyi suallara baxır. Bəyadı bir dənə kiçki sual vermişdi ona. Sən deyir, ora işləməyə gəlmişsənsə deyir. İmişində niyə görə ev tutub qalmışdın deyir. Belə çıxır ki, Elmirin dediyindən tanınmış bu ARB kanalının reytingli verilişində oturan psixoloqun dediyindən, aha, onda budur. Onda budur. Belə çıxır da. Yəni, bunun üstünə bu qədər gedirsə, bundan şübhələnir ki, gedir. Sən necə psixoloq, sən daxı başa düşmürsən, bu deyil. Sən necə bir veriliş, sən daxı sən bu bücür sabahsız adamlara gətirib, qonsuzdur bu sən orada. İblis. Bir sabah da deyəcək ki, tapa bilmədik. Yenə də gedəcək bu şeylərin üstünə verirsə, onu çağıracaq, bunu çağıracaq, onu getirir. Reyting dağılacaq. Siz onu tapmaq istəyirsinizsə, suda tap. 98% yox, 100% fəvqəladə hallar desədi ki, sizə suda deyil, suda tap. Doğru axtar, suda tap. Mən sizə bunu deyirəm. Verilişdə sizi axtarıram, bizi axtarıram. O qədər büyük reyting olan. Tanınmış illərin verilişi, illərin xoşqədəm xanımı, illərin axtaran qrupu, psixologiya, komanda. Bax, bugünkü gün qənaətə gedib ki, artıq o suda deyil. Özlərin dedilər, artıq bunu çöldə axtarmaq lazımdır. Artıq bu bir hadisədir, kimsə törədib. Bunlar da bu hadisənin törədən kəsləri tapmağa güya çalışır. Yanvarda verir. Yanvarda verir. Ekspertlərlə xoşqədəm xanım gətirib bir dənə orada bir ustanı. Dın gedirlər onun üstünə. Prokurorluğa gəlinlər. Heç olmasa, heç olmasa. Yox. O ayın 30-u mən oğuzdum. Orada heç bir şey yoxdur. Uşağın özünün səhlənkarlığından mən tərəksiz edirəm düşünürəm. Uşağın özünün səhlənkarlığından yəqin o sürüşüb düşüb ora. Niyə sürüşüb? Bir ehtimal ola bilər ki, hə, cavan uşaqlardır. Cavan uşaqlardır. Bir-birindən spor zat düşər, ha, itəliyə. Sonra qorxudan deməsin. Misal çəkin də. İkinci də ki, bunun mal qaranı kiminsə yerinə gedər orada əraziyə. Onunla bu uşaqdan əsəbləşər. Ha, bu, bunun başına hadisə gətirər. Yəni, bunu da bu qədər kimi maraqlanmayıbsa, o malları hardan gedib, kimin sahələrdən onlarla mübahisə olub buyub deyə mümkün deyil. Elə bir şey inandırıcı deyil ki, hansısa bir evin torpağın yiyəsi böyüyü, görsün ki, güya mallar onun yerinə keçsin, mənim versimi deyim də. O onu öldürsün, güya gizlətsin, ya da bir maşın keçən onu vursun, öldürsün. Yəni, bunlara getdiyi versiyalar bu cür cıhız versiyalar, cılız versiyalardır. Nədir, nədir ki, o uşağı sudan tapılmayıb deyə bu cür insanları çağırır və üstünə gedir. Ekspertlər bir tərəfdən üstünə gedir, hər kəsin burada reklam məqsədi var, özünü göstərir. Kişilər güya nə sevir. Bu antreklandır, bu sizin təcrübəsizliyini göstərirsiniz siz burada. Çünki orada o adam deyil o. Onun heç bir günahı yoxdur. Adamı sıxır. Sən nətər olarsın? Sənin bir şeydən xəbəri yoxdur. Hələ bir tərəfdən sənin üstünə gedir. Sən çaşırsan da, qalırsan. Bu çaşdıqca bir şeylər özündən xəbəri oldu. Bir getdiyi, gəldiyi yerlər dediyici üstünə gedir. Adamı ucaq soxurlar şeyin çinəri. İnsan belə bir sən nətərdir. Məcburdur ki, yalandan da olsa, mənəm əl çəkin desin. Bəsdir də, bu qədər yoxdur.
var idi. Yani yükseklik bura mı? Hə, bax buradır. Buradır. Saxla burada, stop. Ora meşeye gedən geri qayıdım bayaqki dəhnə var orada. Görüntünü verin mənə. Saxla. Saxla. Yükseklik buradır. Yükseklik buradır. Ne sual verirdin Maria? Aydın. Yo yo, lazım değil, lazım. Ay bizim televizyon kanalları. Həmişə mən indi deyirəm, bu sənin verilişindir. Bu kadar biraz bəzi gülünc şeylər eləmədə. Çağırmalısan, danışmalısan. Sənin oturduğu ekspertlər, danışdığı suallar verdiyi biraz abardır yani. Bu kadar biraz çox deyəndə mən sürətliydim. Bax bunun üstünə gedir. O sürə kanalda sürətli gedir. Beton kanal deyil, sürətli gedir. Soğuk həmin gedir, hə? Bəs səviyyəsi? Təxmini də belədir. Dayazlaşanda bilinir də. Yani yo, dayaz da öyüdü. Çox idi su. 60 cm idi. Rasimin dayısı özün attı, kanaldan qutqasını çıxartdı. Dayısının dizindən yuxarı idi. Bütün tərəflər elə idi. Su çox idi, su orada çox. O kanal betondu, təzə çəkilib. Elə bilir, bax, bu düz yerindən də su gedir. Ha, yani 60'lık heç vaxt bu yanı bu yanı ola bilməz də, düz yerinə baxın, eynidir. Dayaz yeri ola bilməz, eynidir. Eyni gedir. Hay Allah. Deməli, mənə gələn bir mesajı oxumaq istəyirəm. Niyə bu daha doğrusu, kisim təcrübəli adamları rəy verirlər? Yüksəkliyi diqqətə çatdırıram o mesaja görə. Sonuncu dəfə bugün efirdən sonra hüquq mühafizə orqanlarına o məlumatı verəcəm. Hər orqanlar sənə bildiyin məlumatları hamısı özü bilir. Gündə biri buna SMS yazır orada. Kiməsə oxşadanlar, versiya formalaşanlar. O, buna nə SMS yazır, bu da orada. Burada verilişdə oturan bu bilir nə baş verir. Orada oturan bir mühafizə qurumlar bilmir. Mühafizə qurumlar səndən milyon qat güclü adamlardır. Sən nə danışırsın, ay xoş qadın. Xanım, sadəcə bu kanalda da suda da tapa bilmir iş orasında da. Ona görə də belə versiyalar, belə şeylər çox olur. Bu da özün üçün danışır, düşüb hamısı. Kəndim uşaqlarının hamısı. Biz orada işimiz qutarına qədər gəl cəmaatla birlikdə. Bax bu ailənin nə marağı var sizi? Bilmirəm, tanımıram, səni eləmirəm. Nə marağı var? Onlara kimsə pul veribdi, xahiş eləyibdi sizi ittiham eləsinlər. Bir hər bir işdə motiv olmalıdır da. Bunların nə marağı var? Bəlkə biz qrafdan gəlmişik ona görə. Hə də sizin nə marağınız var onu gətirmisiniz? Orada maşındır. Marağını deyim. Elmin müəllim. Adam orada işləyir. Hadisə baş verən yerdə maşındır da gedir işləyir fəhlələrdir. Elə də soruşur ki, nə marağı var? Oradan da uşağın anasıdır, gedən maşınlardır, Diboli kənd yerdən biraz kənardadır sahələrdə. Və ha belə kənardan gələn adamdır. Maşını saxlayıb, dindirib, biliyib də hər şeydən şübhələnən adamdır. Marağı odur ki, yəni şübhələnir. Hər kəsdən biridir bu. Deyir ki, sənin üstünə gəlməyə bunların nə marağı var? Sən onu niyə xoşdurursan küncə, nə marağı var, gic-gic suallar verirsən ona. Ona 30 dur, verəcək suallar özünü özünə normal ver, tanışdır. Onların nə marağı var, nə bilim nə. Sən onu bil, başa düşmürsən ki, o deyil. Yəni, nətəri ekspertlərsiniz siz? Mənim də balam var, mən də burada. Heç yox, o adamdan xoşum gəlməyib. Heç var. Mən onun səmimiyyətinə inanmaz. Məncə bir kursları oxumuş bir psixoloq. Ama da bir dənə psixoloq var orada. O saqqallı oğlan, savadlı oğlandır. Onu şidən kimi bilir. Yəni psixologiyanı bilir, bilir kimsə. Xoşqadan qanlı jurnalist də qəşəng şov yaradı ora. 10 ildən də çoxdur. Bu nənələri, xalaları, balaları qəşəng belə. Mənə keçən həftə bağlayıb öz verişində. Düzdür, arada baş verən hadisələr var, biz inkar etməyək. Belə hə, var. Amma o da biraz reklamza, divizyon, maraqlı bir jurnalistdir. Bacarıqlıdır. Əsas odur ki, öz işini şovlaşdırmağa, birinə beşini qoşmağa o divizyon maraqlıdır. İlyan yaxşılıqları da var. Mənim ilə danışır, mənə sözünü deyir və sənə deyir. İnanıram sizə ki, anonimlik qorunacaq, ona görə yığmışam deyir. Hı-hı. Amma mən anonimliyi istəyirəm. Amma mən də o sonuncu su.
Bu verilişə baxaraq bizim kimi o qədər oturub fikir formalaşanlar olur ki, orada burada götürürlər öz şəxsi fikirləri. Görmüş kimi danışanlar da olur ha bəzi hallarda. Yenə başlayacaq. Bu da o şeylərdən yapışaraq belə dedi, falan dedi. Vaxt keçsin də bu nə var? Reyting. Ki mən burada reyting yoxdur. Burada bir insani hisslər var. Burada mücadilə var. Burada bir uşağın məhvi var, yox olması var və bir ananın fəryadı var. Burada kiminsə hissi ilə oynanılmaz. Burada gələn zənglərin o İnsanı, o qadına ümid verən zəngləri mən bağlamıram. Çünki bilirəm ki, Rasim həyatda olsa, onu bu qədər gizlətmək mümkün olmazdı. Bəli. Amma hardadır? Gülxanım, qaldım belə. Göndərəcəm səni. Rating deməyin səbəbi odur ki, sən düz edirsən. Sən düz edirsən, adamları çağırırsan, edirsən halaldır. Mən demirəm, mən bax bu qədər Xoşqədəm xanım bunu... Bax, düzənə düz demək lazımdır. Sən bunu ictimailəşdirməsəydin, sən ictimailəşdirməsəydin bu məsələni. Bəli, bunun üstünə bu qədər düşməzdi, millət zat axtarmazdı. Bəlkə də daha çox sizin köməyiniz olub. Mən bu barədə bir şey demirəm. Kimlərsə deyir, özləri bilər. Reytingi var, onu da mən dedim. Reytingi olan bir verilişdir. Amma o... ekspertlər, onların bəzi danışıqlar, bəzi onu bunu boşuna çağırmaq, dindirmə. O dindirmələr polisdə olub da, yəni o insanlar filan. Yəni bunlar biraz şov qatır. Və ekspert əsas da şeyim, şov biraz çoxaltmaq, bir də ekspertlərdən şikayət. Amma gördüyü bəzi işlər ki, hansı ki, onu da inkar etməyək, insan deyək ki, hə də adam biraz öz verilişi naməsi şovdan hər nə də olsa deyir, eləyir, problemlərə qabardır və bu problemlərdə də bəzi insanlar təbii ki, xeyir də tapır. Problem o deyil. Yəni, o yüzdən bəzi ekstrasın orada olan ekspertlərin boş-boş danışıqları gülüncləşdirir deməyim odur. Boş-boş insanlara çağırıb boş-boş çoxu üstünə getmək gülüncləşdirir. Binə nə gəldi versiyaları orada olub istintaq yönlər döndərmək, yəni istintaqa döndərmək bir verilişi və kimlərisə çağırıb orada küncə sıxışdırıb qorxutması doğru deyil. Bunlar çox olur burada. Və ha belə bəzi ailələrdə, bəzi hadisələrdə var ki, elə gic-gic belə ailələrdən gic-gic belə o ondan yatan, bu bundan yatan belə şeylərdə arada çıxardırlar. Adamı paltar belə giyindi, mənim paltarım. Belə kiçik-kiçik temalara çox yol verirdi. Adam biraz qıcıqlanır, qıcı kimi hərəkətlər gəlir də, yəni hə. Möhtəşəm bir şov, möhtəşəm bir əyləncə olacaq. Nə verir bu, nə isə? Mənə qoymayacaq. Hə, düz gözəl dostlar. Əslində bu veriliş çox seriozna, templi seriozna olmalıdır. Sənan Özən aparır deyə, yadındasa Türkiyədə küsənləri barışdıran bir veriliş. Adam baxdıqca baxmaq istəyirdi. Bir muzikanın yeri, bir filanı. Sən bu verilişi, sən hər kəsə söz verəndə danışdır, danışsın. Hər kəs öz söz verəndə danışsın. Hər kəs boş versiyalar ortalığa çıxartmasın. Mən niyə bunları bugün borc bildim, bunları danışmağa? Bunu mən Xoşqədəm xanımı və ya kimisə pisləmək məqsədi ilə və ya tərifləmək məqsədi ilə deyil. Allah razı olsun, veriliş açıb insanlara... çağırırlar, problemli olanlara dəstək olmaq üçün əlindən gələn eləyir. Bu barədə çox sağ ol, təşəkkür edirəm, halaldır. İkinci moment. Ekspertləri ora, sən, bu sənin ora çağırdığı problemlərə uyğun olan konkret baş açan adamlara çağır. Bu iki, burada səhv var, düzləmir. O qədər hər bir yerdən danışır, bu, sən kənddə olan xörək, peçə oxşadırsan o xörək pişirdən xalaların variantını. Bu doğru deyil. Yəni bu verilişdə mən bu şeylərin doğru deyil, bu da o mənə qalmayıb, özü bilər. Nadim Əlixanov olaraq sudadı demişəm. Bu söhbət şeydən gedir. Rasim balamızdan bizim. Tək ki mənim versiyalarım, dediklərim yalan olsun. Qoy hardansa oğurlanmış olsun və sağ çıxsın. Və ya əgər bunlar düşünürsə ki, maşın vurub ola bilər, öldürülüb maşın vurub, harasa gizlədilib
Bunlar deyirlər ki, çünki bayaq Fövqəladə Hallar Nazirliyində olan işçilərinə orada axtarış aparan zəngiriyib, tapa bilməyib də. Və ha belə 98% suda deyil deyib onlar. Onda belə çıxır ki, bu çöldə. Ondan sonra bunlar razqon götürüb ona bunun üstünə getmək versiyalar. Bu versiyalar hər kəs eləyir də, hər zaman eləyir. Bunu polis eləyir falan eləyir. Sən versiya sürən, versiya axtaran bir yer deyil axı bu veriliş. Ya, madem ki, hələ verilişdə, okey, o da olsun. Sənin ekspertlərin orada görürsən, boş-boş. Bir insana çağırırsa, seçirdən xəbəri olmayan. İstintaq altına salmış kimi, hamısı cümur üstünə, hələ üzrə iqlam eləməkdən ötürü, güya bunlar nəsə bilir. Siz də baxırsınız, gülünüşdür də, bu kimi olmamalıdır. Hər kəsə adelinə söz ver. Hər kəs adelinə ondan danırsın, öz fikri sonunda desin ki, mən belə düşünürəm. Ya budur, ya deyil də, ya bu bilir, ya bilmir. Hərə burada güya təzik altına salır, güya o şoka düşüb boynuna alacaq da. O olsaydı, keçən dəfə qız var idi, o qaynanasıdır, qaynanası öldürmüşdü. Saldınız onu, hə, o aldı boynuna, orada salıb. Bunu bacardınız. Ratingdə verdi, veriliş. Hə. Amma bu adamlar, o qız danışanda görürdü ki, orada şübhəli məqamlar var idi. Hər sizin şübhələndiyi, çağırdığı adamım, düşünmək lazım deyil ki, bu qatildi, canidi, oğrudu, oğruyandı. Bu məsələdə, ay, ayaqqablar niyə çöldədir, telefon niyə oradadır, nə bilim, kurtka niyə belə oradadır. Orada uşaq düşərkən telefonu da qoya bilər, hər şey ola bilər. Biraz psixologiyanı, detektivliyi, bu kimi şeyləri də ay psixologlar, ay orada olan ekspertlar daha çox dərindən oxu, araşdır, bax, hər halda hər şey ola bilir. Bu uşaq çöldə kimsə oğurlasaydı, mən hiss edərdim. Kiminsə balaca bir ölünün gətirib, bu da demə. O tovuz olan Nərmin ailələr deyirlər, o bizim, o bəlkə Nərmin deyil. O bu görürsən, dayanmadan məhkəmələr, çəkişmələr, orada başqa bir məsələlər çıxır üzə, dayanmadan məsələ gedir. Sabah yuxarıdan tapşırıq veribdir deyə, kimisə orada lazım deyil yıxıb sürmək ki, sən eləmirsən deyə. Yəni, insandır da, insan halıdır. Uşaq tapa bilməyə bilərsən, amma kimisə bu qədər üstünə gedərək, bu qədər sıxışmaq öz verilişinə görə, özünə güya nəyisə, bu mən doğru hesab eləmirəm və buna görə də doğru ekspertlər çağırmalıdır bu cür verilişlərə. Mənim bunları deməyin, yeni də sözüm odur ki, mən suda dayam deyir, bunlar suda deyil deyir. Bu, əgər uşaq tapılmasa, bu versiyalar bir xeyli müddət uzanacaq. Çünki orada suya da girə bir axtaran olmayacaq. Çöldəndir bu tapılan deyil. Hada da gələcək ki, hə, ya oğurlanıb, ya da kimsə tapa bilmir. Çürüməmiş, bir ət-ətindən qopmamış, palçıqazada girməmiş, bir şeylər olmamış. Bu uşağı, o suyu tam kəsə bilirsə, kanalda duzirza çağırsınlar, kəssinlər. Bütün kanalların, Qarabağ kanalı nədir? Adam çox salsınlar. Vadalazdır, zatdır o yer suya girənlər. Daha çox. Deyirsiniz, biz çox eləyik, daha çox eləsin. Mən o suda gəzən 2-3 dənə oğlanı görürəm də, belə-belə. Xeyl, daha çox. Tapacaqsınız sudan. O sudadır. Biz onu heç kim ora döyməyib, vurmayıb, öldürməyib. O özü düşüb ora. Prosto ətlə gedən sudur. Ən azından ayaqların dizə qədər o suda uşaq bu soyuq vaxtında bir müəyyən vaxt qalırsa, onun suyu da oca qalmaq, hər yer şeydir, nə deyirlər ona, beton. Su da sürətlə gedir və soyuqdur. Bu suda nə qədər dözəcəklər ki? Oca onun gücü itir, güc qalmır. Bu mənim hisslərim və psixologiyanın analizin dediyi şeylərdir. O yüzden o uşaq itirib öz qan don vurub hər nə, uşaq gücdən düşüb, o uşağı o sürətlə gedən betondan su qabağında tab getirə bilməyib. Uşaq ora necə oldu, düşdü, ayaqqabları çöldə qaldı, qalmadı. Hadisələr hər gün müftəlif
bir cürlərdə ola bilər. Ola bilər uşaq prosta diyansın, prosta ayaq belə-belə oynasın, insanı cəlb edir axı kanal su, belə bir hallarda olur. Ya torbalardan gedirlər, uşaq ayaqqabıları qoyar kənara, ya da hansısa uşaqlarla sporlaşar, o da ola bilər. Ya da ki, ayaqqabıları qoysun, oradan mal kanalın kənara keçsin, çıxartmaq istəsin ora, hər hansı bir min cür versiya var. Bu o demək deyil ki, bu dəqiqə uşaq kanalda deyil. Və çöldə kimsə. Madəm ki, bunu çöldə kimsə öldürüb, harası bastırıb. Bunu bastıran adam niyə onun ayaqqabları çöldə saxlasın telefonu orada? Telefonu da atardı su, ayaqqabları da atardı. Yuyub deyir qoy və yuyub atardı da ora. Düşünsünlər ki, sudadır. Madəm ki, qurtqa suya atıbsa. Ekspertlər deyilsiniz siz. Siz sadəcə efirə pul vermişdiyimi, verməmişdiyimi, özünü xətirə deyil çıxmış, özünü reklam edən boş adamlarsınız. O sudadır. O sudadır. Öpürəm sizi dostlar. Mənə vaxt ayırıb, məni izlədiyiniz üçün. O boyda verilişdə oturmuş adamlar gedir bir dənə, bir dünən başqa bir dənə, bugün gündə biri çağırır üstünə gedir. Nə vaxtsa bir iş açılanda da biz açdıq belə deyirsiniz. Siz təbii ki, polisin kömək edən bir retki halında gizli bir sirləri olan ailədə bir ki şey, onun bir 5 il içində bir-iki dənə sir açılma, ha, onu da gözlə soxursunuz orada ki, biz elədik. Sadəcə bugün itmiş uşağın efirə çıxartması, çağınları çağırması, onu uşaqlaşdırması, sabah onu hardansa tapması bu sizi tapmaq demək deyil. Və ora çağıran o verilişi maraqlara çöndərmək və onları da sabah normal ol, işi gücü olan adamın orada özünü bütün gün oturub ekspert halında reklama eləməyə ehtiyacı yoxdur. Çünki öz işində peşində pul qazanır. Sən televizorda hər gün vaxt itirməz. Neysə, öpürəm sizi. Bura Azərbaycandır, Azərbaycan televiziya kanalları. İnşallah onlar da Qarabağ nətər biz azad edədiksə, bu televiziya kanallarda belə bir savadsız insanlardan azad edirik. Xoşqadam xanım dedi, şovdur da qurur özün üçün, özü bilər. Amma söhbət ekspertlərin ora çağırılanın çox savadsız olduğunu, verəcəyi suallar, gic-gic bir şov qurduğunu gördüm. İrgənirəm, ətim ürpəlir orada acıq baxanda. Mənim burada adım hallanan bir məsələ, mən o da nətər oldu, yatmışam, qonşunun kanalında bir xoşqadamın səsi verişin səsi ilk dəfə gəlir, bir aləm götürür. Bir dənə gördük suda. Telefon səsi işitdim ki, qonşuda televiziyada, anda olsun, divarın o tərəfində işitdim ki, hansısa fevqaladənin işçi ilə o deyib ki, 98% suda deyil. Yəni, bugün mənim dediyi dünən o qədər paylaşımlarla sonra bir rezonans oldu ki, millətə. Güya onların xəbəri yoxdur mu? Proqnozlar çox gözəl də xəbəri var. Yəni, bunlar daha düşüb ki, sudadır mı, deyil mi? Yəni, o da deyib ki, suda deyil. İndi o keçir başqa variantlara. Əslində bu nə? Bir tərəfdən də məni vurmağa çalışır adı çəkmədən. Çünki o bilir ki, mən o qədər də onların o cür təbli verilişlər xoşlamıram. İstər mənim dostum Elgiz olsun, istər keçmiş dostum Zahur olsun, istər mən bu xanımdan aram heç var olmayıb, xoş qədəmin, heç özü bir necə insandır bilmirəm. Sadəcə, yəni bu şir verilişlərə mən şey deyən adam deyiləm. Burada verdiyi versiyalara görə, orada olan o mevzu getdiyi üçün mən baxdım və gedən söhbətləri gördüm. Və ona görə mən özüm bu söhbətə qarışmağa məcbur bildim ki, rey vermək ki, orada gedən proseslər, söhbətlər tam sudan uzaqlaşdırır. Sabah o sudan tapılsa, biz hay, hul, çıxmir, çıxacaq ortalığa Xoşqədəm xanım və oradakı, hə, biz demişdik, biz, bizim komanda, biz, bizim komanda da gedə, ha, sizin komanda, bax, bugün hansı versiyalar verir. Bəli, çalışırsınız, xahiş edirsiniz, səs qaldırırsınız, ictimailəşdirirsiniz, buna görə çox sağ ol. Buna görə super ki, buna görə sağ ol, ictimailəşdirirsiniz ki, insanlar hamısı cəlb olunsun, mühafizə qorunlar, hə, ona görə sağ ol. Amma onun altında nə yatır? Sənin özünün təbii ki, veriliş, şov, pul qazanmaq, reklam, o, bu. Bu qədər də abartmayın da. O suda da get sudan tap, xoş qədəm xanım. Sağ ol. Allah valideynlərə sabır versin. Sadəcə hər şeyi şova döndürmək lazım deyil.
Nənə də gedib oturub ki, orada hə, bir az xoş qadam gətirib uşağı ora gətirərlər. Ay nənə, Allah sizə sabır versin. Get mühafizə qurumlara filana, daha çox xahişlərilə o uşağı da o mümkün isə sulara kəssin tam olaraq. Çürüməmiş, eləməmiş o uşağı oradan tapsınlar. Sabah kiminsə yetimin üstünə deyə çağırıblar biri efirə, sənin orada nə işi var? Deyib, gedib qabil çəkib uşağa pul aparır orada, nə deyən orada nə işi var? Danışanda görürsən də, başa düşürsən də, nədir, nə deyil. Aysel xanım xəbər şova da bu arada salamlayıram. Mənim tez-tez paylaşımlar eləyən Aysel xanım xəbər şov salamlayıram sizi. Nəysə əziz gözəl dostlarım, öpürəm sizi, var eləyəsiniz. Nə deyim? Çöldən tapılan həmən uşağın başqa bir hadisə ilə hardasa bastırıldığını hiss etmirəm, görmürəm. Bu tapsa sudan tapacaq. Var olun, hələlik. Hadisə hələ açılmamış, özünə əmin olaraq bir ekstrasiyası bunu deyirsə, sabah düz çıxmırsa, bu mənim reytingimi çox ziyandı, sıfırlaşmış oluram. Əgər düz çıxsa, orada olan ekspertlərlə Xoşqədəm xanım gəlsin bizə, mən onlara deyim bundan sonraki problemləri necə həll eləmək lazımdır. Sağ olun dostlar, Allah köməyin olsun. Məni izlədiyiniz üçün hər kəsi yanağından öpürəm. Var olasınız, sadəcə yanağından öpürəm, hələlik.